Bugünkü qonağım siyasi mühacir Babək Muğanlıdır. Studiyamıza xoş gəlibsiniz. Çox sağ olun. 5 il öncə, 2006-cı il mayın 22-sində Cənubi Azərbaycanda çoxsaylı insanlar öz milli hüquqları uğrunda xalq hərəkatına başladılar. Hansı hüquqları qazanıblar? Nə qədər adam o vaxt həbs edildi? İndiyə də həbsdə olanlar var, yoxsa yox? 2006-cı il 22 mayda yani esas mesele oradan başlandı ki orada İran gazetinde Tarakan'la Azerbaycan halkını təhqir eləmişdilər. Yani ben belə deyə bilərəm ki o kütle ki axınmışdı küçələrə öz haqlarını istəyirdilər. Orada Tarakan məsələsi yox idi. Xalqın cana doymağı idi. Çünki neçə illər boyu bu xalq öz haqqından, öz hüququndan məhrum olmuş bir xalqdır. Yani təsəvvür edin ki, o İran qəzeti balaca şəhərlərdə bir 5% adamlar oxuyur. Ancaq 95% cəmaat, qoca, yaşlı, cavan, hamısı küçələrə tökülmüşdür. Və bütün dövlət obyektlərini dağıtdılar. Ki sən bu xalqı, niyə təhqir, 35 milyonluq bir dənə xalqı Tarakan şəklində bilən Fars qəzetindən gətirib beləsinə təhqir eləməklə bütün şəhərlərdə, hətta Tehranın özündə, Milli Məclisin qabağında, Təbrizdə, Zəncanda, Ərdəbildə, kiçik şəhərlərdə, kətlərdə, bütün xalq ayağa qalxmışdı. Birinci qazancımız oldu ki, bir dənə haşiyə getmək istəyirəm, qala hərəkatında. Orada gedəndə dedilər ki, bəs elə müğənnilər gəlibdir ki, ora. Çünki xalq həmişə bizim musiqimizin teşnəsidir. Arif Babayev gəlib, kim gəlib, bu xalq axışdı, getdi ora, birinci axışdı. İkincisində, oradan qayıdanlar hərəsi özü ilə bir töhfə gətirdi ki, orada Azərbaycan haqqında şeir oxuyurdular, dilimiz haqqında şeir oxuyurdular, bəs biz xalqıq. İkinci ildə 1 milyon yarım adam qalıya axışdı. Bu 22 may hadisələrində bütün kütlə, bütün evlərdə ki, elə ailələr var idi, özü Azərbaycanlı ola ola, ancaq heç bilmirdi ki, bu kimdir, bunun dili var, nəyi var, bunlardan heç nə. Bir dənə mesaj getirəcəm sizə, tapdıq müəllimə, öz qohumlarımla oturub evdə danışırıq, deyir ki, sən niyə axı bu farslarla belə döyüşürsən, neynirsən, cəlayı vətən eləyirsən, mən də bir şirkətdə işləyirəm, farsda. O da bu qədər maaş alır, mən də, bizə heç fərq qoymurlar axı o şirkətdə. Danışdı, dedim ki, bəs ona gətirib, əgər səndən artıq maaş versələr, sən etiraz edirsən. Ancaq sən bilmirsən ki, bizim dilimizi əlimizdən alıblar. Səhər gələcəkdə sənin 5-ci nəsilin, sənin kökü, atı, anı, yurdu, torpağı tanımayacaq. Bizim haqlarımız budur. Bu dilin əlindən alınmasından danışırsınız. Məsələn, ilkin okul deyirlər türklər, biz aşağı ibtidai sinif deyirik. Bu ilkin məktəblərdə hansı dildə danışırlar insanlar, hansı dildə oxuyurlar? İlkin məktəblərdə birinci sinifə gedəndən, ki biz Azərbaycan ailəsində yaşamışıq, evdə, eşikdə, hamımız Azərbaycan dilində danışırıq, birinci sinifdən fars dilində. Müəllimlər Azərbaycanlı olaraq Tehrandan rejimin göstərişidir ki, fars dilində, ancaq fars dilində uşaqla danışmalıdır. Məktəblərdə başqa dildə danışmalıdır? Məktəblərdə başqa dildə mümkün deyil. O, 14-cü maddədə vardır ki, başqa dillər də onun yanında tədris ola bilər fars dilinin yanında. Ancaq bunların hamısına qadağa qoyulublar. Onlar hamısı kağız üzərində qalmış şeylərdir. Məsələn, deyək ki, sizin övladınız bir kənddir və ümumiyyətlə fars dilinə çıxışı yoxdur, bilmir. O 6 yaşında, 7 yaşında birinci sinifə gedir. O fars dilində heç nə bilmir. İndi bununla müəllimi necə ünsiyyət yarada bilir? Çünki müəllimə qadağan olunubdur ki, məktəbdə fars dilində danışmaq olmaz dərsdə. Bəs bu müəllimlə uşaq ünsiyyətini necə qurur? Müəllimlə ünsiyyətini indi rejim gətirdi. Məktəb illərindən qabaq bağçalar açıbdır. Birincisi uşaq 5 yaşında təlimi orada görür. Fars dilində. Bu fars orada da bağçada olan qadınlar farslı Azərbaycanlı da ancaq fars dilində orada yavaş-yavaş uşağı öyrədirlər. Mən belə deyə bilərəm ki, heç bir anlayışları olmur. 5-ci sinifə qədər bizim uşaqlar necə ki anadan olur, neçə yaşdan sonra dil açır. 5-ci sinifdən sonra bizim uşaqlar fars dilində dil açmağa başlayırlar. Təzə elə bir günən ki, yeni bir dünyaya adam ayaq qoyurlar bunlar. Odur ki, anlaşmaları çox çətin olur. O baskılara baxmayaq, bir dənə bunu qeyd edeyim ki, o baskılara baxmayaq, dilimizin əlimizdən alınmağına baxmayaraq, bizim Tehranda, bu böyük şəhərlərdə, dünyanın çox yerində, yenə də həmin o 5-ci sinifə qədər fars dilini bilməyən azərbaycanlılar ki, zəkasına görə,
savadına göre, bunun geline göre dünyanın büyük üniversitelerinde, üniversitelerinde dersleyenler de yine de bizim alimlerimizdir. Siyasi muhacirlerle bağlı qeyd etdiniz. Siyasi muhacirlerin vəziyyəti necədir? İranda indi 2006-cı il hərəkatının nə qədər adamı həbsdədir? Yəni onun hərəkatın bu qabaqda gedənləri. O vaxt hərəkatda qabaqda gedənlərdən bilirsiniz, tutulanların sayı hesabı yox idi. Mən şəxsən Ərdəbildə özüm şahidi oldum ki, 2500 ev sənədi gətirmişlər adam çıxartmağa. Yəni orada bir dənə sənəd qoysan ki, bir nəfər oradan azad eləməyə. 2500 Ərdəbildə ev, dükan, girov qoymuşdular ki, bu insanları həbsdən azad eləyələr. Yəni bir dənə gördüyüm fakt o idi, indi başqa şəhərlərdə nə qədər idi, ölənlərin sayı çox idi, həbs alınanlar indi də, yəni Tehran rejimi belədir ki, o həbsdə olanların biz bir-birimizdən əlaqəmiz olsa, onlardan anlayışımız olur, gündə o qədər tutur, bırakır, indi bu dəqiqədə. İndi su toxuyanları, artıq bir sual verənlərə, hətta Azərbaycan dilində həbs alır. Orada yəni bu qədər bizə qadağalar qoyurdular. İndi də həbsdə olanlarımızın sayı çoxdur, hədsiz dərəcədədir, hər gecə tuturlar, heç kimin ixtiyarı yoxdur, 5 dənə Azərbaycanlı, 10 dənə Azərbaycanlı bir evə toplaşsın gənclər, yəni rejim ondan qorxur ki, 5 dənə Azərbaycanlı bir evə toplaşıbsa, nəsə burada öz dili haqqında, öz məqədlərat haqqında bir söz söhbətlər olacaq. Odur ki, hamısına qadağa qoyub. Siyasi mühacirlər Azərbaycanda da yaşayır, Azərbaycan Respublikasında. İrandan olan Azərbaycanlı siyasi mühacirlərin Azərbaycan Respublikasında hüquqları nə dərəcədə qorunur? Ümumiyyətlə, Azərbaycan Prezidenti Dünya Azərbaycanlıların qurultayında bildirib ki, bəyan etdi ki, mən bütün dünyada olan 50 milyon Azərbaycanlının prezidentiyəm. Belə bir ölkədə İranda yaşayan Azərbaycanlıların hüquqları qorunur mu? Yəni, siyasi bəyanatlarsa da olur mu heç olmasa? Siyasi bəyanatlar o prezidentin dediyinə biz hamımız ondan fəxr edirdik. 50 milyon Azərbaycanlının prezidentidir. Ancaq 50 dünyaya səfərlənmiş ziyalılarımız, şairlərimiz bunlarla bizim indi baxırıq, görürük ki, onların vəziyyətləri daha yaxşıdır. Ancaq güneydən Bakıda yaşayanlar, təsəvvür edin, 20 ildir buradadır, 20 ildir bu adamın sənədi yoxdur. 3 aydan bir buna bir kağız parçası veriblər, sənədlərini dəyişirlər. BMT Miqrasiya BMT-nin üstündə göndərir. Yəni 20 ildə bu adamlar ailə qurublar, uşaqları öz adına dəyir. Dəhşətli bir faciədir bu. Öz övladları öz adlarına dəyir. Qeydiyyata düşə bilmirlər. Burada indi düzdür, toxunmurlar, elə incitmirlər, əziyyət edəmirlər, başına bıraxıblar ki, nətər yaşayırsan, yaşa. İrandan olan Azərbaycanlıların çoxsaylı burada təşkilatları var. Məsələn, Dünya Azərbaycanlıları Kongresində var, məsələn, deyək ki, Cənubi Azərbaycan Milli Oyanış Hərəkatı var, digər siyasi mühacirlər ilə sizin hərəkatınız var. Azərbaycan Respublikasında qeydiyyat varmı? Rəsmin hökumət bu təşkilatları tanıyırmı? Mən onu da deyim ki, İranla Azərbaycan arasında belə bir saziş var ki, bir-birinə qarşı siyasi hərəkatlara onlar öz ölkələri daxilində yol verməyəcəklər. Belə bir dövlətlər arası saziş var. Amma siz ki, mədəni hüquqlarınız uğrunda mübarizə aparırsınız. Almaniyada, Fransada, Amerikada, İngiltərədə, Danimarkada, hətta Rusiyada cənubdan, İrandan olan Azərbaycanlıların, siyasi mühacirlərin onlarla təşkilatı dövlət qeydiyyatından keçibdir. Biz hər şey fakt göz qabağındadır. Burada siyasi təşkilatların heç birisi qeydiyyata alınmayıbdır. Bəzi faktları mən açıqlamaq istəmirəm bu Güney Azərbaycan təşkilatları ilə bağlı. Olsun GAMU, olsun istiqlalçılar, olsun federalçılar. Yəni biz ölkənin o tərəfində, xaricdə daha güclü fəaliyyət göstərə bilirik, qeydiyyata düşürürük, ta Azərbaycan. Bu da qorşu ölkədir, Azərbaycanla İranın o imzaladığı memoranduma əsasən, burada siyasi fəaliyyət İran əleyhinə olmamalıdır. Ancaq biz siyasi fəaliyyət deyil, biz mədəni haqlarımızı istəyirik. Biz güneydən, dardan qaçmış, türmədən qaçmış, zindandan qaçmış adamlarıq. Biz öz ölkəmizə sığınaq gətirmişik. Bura bizim öz torpağımızdır. Burada mən öz dilimdə danışıram. Burada mən çox vaxtlar deyirlər ki, sən çıx getkən, niyə getmişsən Avropaya? Dedim, mən Avropada harada gedəcəm, buradan şəhərin o başına gedəcəm. 5 dənə çayxanada dostumu görürəm. Küçədə hamı ilə salamlaşıram. Mənə ora mənim yerim deyəməm. Əgər mübarizə də aparsam,
öz torpağımdır, öz yurdumdur. Ancak devlet de gene bizden himaye edir. Biz demedik bizi qeydiyyata salsın, resmi şekil versin. Azacık da olsa bizi himaye eləsin ki, bu uşaqların sənədləriyle bunlardan. Bilirsiniz, bu məşhur müqavilələr var. Gülistan və Türkmənistan sülh müqavilələri, belə deyirlər. Bugün Əjdər bəy Tağızadə də qeyd etdi. Çox gözəl bir qeyd etdi ki, biz burada kiçik və böyük qardaş deyilik. Biz elə qardaşıq. Və Türkmənistan Gülistan sülh müqaviləsini Azərbaycan xalqı bir qayda olaraq qınayır və deyir ki, axma araz, dayan biraz, bir ürək iki yerə bölmək olmaz. Məşhur rəhmətli Bəxtiyar Vahabzadənin Gülistan poemasındadır. Bu, Sovet rejiminin ən ağır belə repressiyalarində yazılmış bir şeirdir, poemadır. Biz bunu tələbə vaxtı xəlvəti oxuyardı özümüz üçün. Belə bir, əgər müqaviləni qınayırıqsa da, bütün Azərbaycanlıların hüquqlarının uğrunda mübarizə hərəkatları var mı? Yəni, həm şimallılar bir yerdə olar, həm cənublar olar, həm xaricdə olanlar, həm yəni, belə bir təşkilat var mı? Belə bir təşkilat faktiki olaraq yoxdur. Dünya Azərbaycan Kongresinin o fəaliyyəti, o toplantısı, o nələri bunlar keçirdirlər. Ancaq biz heç vaxt xaricdən daxilə kömək gözləmirik. Bizim İran adlanan ölkənin daxilində güclü faallarımız da var. Orada təşkilatlanma da gedir. Çünki xaricə səfərlənmiş, verənsinə pərakəndə halda fəaliyyət göstərənlər biz həmişə çağırırıq ki, birlikə çağırırıq. Azərbaycanlıların, İran Azərbaycanlıların daimi şurası yaranmalıdır. Təşkilatların hamısından bir nümayəndə olaraq daimi şurası yaranmalıdır və bu şurada siyasəti yürütməlidir. Ancaq daxildə gedən təşkilatlar daha xaricdə olandan çox güclüdürlər. Bir nəfər Amerikada oturub, biri İngiltərədə, biri Fransada, özü də mənəm, mənəm adı ilə dünyaya car salır ki, mənəm ancaq baxanda ki, bir təşkilata çağıranda heç bir nümayəndəsi o ölkədə yoxdur. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım siyasi mühazir Babək Muğanlı idi. Sağ olun.